Gəlin 14 illikdir bu keftən. Ha? 3 illikdir, gəlinimin 3 illikdir. Olab əla, gözəl. Ədəb, al bir telefon ver, qardaş. Ay, qardaş, bu, yəni, alınmasa da dünya dağılmaz. Biz ona, o insanlara yardım edirik ki, o insanların yardıma ehtiyacı var. Bəli. Yoxsa? Ayşər xanım deyəsən almaq istəyir, ha, Ayşər xanım? Yo, yo, mən Vasif mənim fikrinə həqiqətən razıyam. Həqiqətən də ehtiyacı olan insan üçün canla başını hazırıq. Hətta yəni efir qarşısında deyil, yəni biz indi müəyyən yerlərdə oluruq. Orada yaxınlaşıb, hardasa bir fikrini bildirən ola bilər. Dəyərsə, həqiqətən almaq lazımdır. Sevim xanım, bunlardan heç nə çıxmayacaq. Yalandan heç nə deyəmək bu müğənnilərə. Dörd xanımın dördü buradadır. Hədiyəni biz sizə təqdim edəcəyik. Hansı xanımdadır? Super hədiyəni Vasif müəllimdən istərdim. Vasif müəllim kömək eləsin. Bəli. Vasif müəllim ona yaxşı kömək eləyir. Hansında ola bilər? Səhv başa düşdü. Mən elə bizə yaxın olan xanım, Samirə Nərgiz Gülşən. Gülşənin. Aha. İstəyərdim ki, o əlində tutduğu gülün içində olan zərfi açaq. Açaq. Nə deyirsiniz? Ay Sevil xanım, Vasim müəllim seçdim. Çünki Allaha qurban olum, mən şansımdan heç vaxt, taleyimdən şansımdan narazı deyiləm, şansımdan daha çox. Ona görə də bizə yaxın olan xanım da 100% mənə yaxın deyən xanımdır, zərfi orada nəsə olacaq? Vasim, bir də boş çıxsa amma özünüz esi alıb verəcəksiniz ona. Ha? A, qardaşı, belə danışaq. Mənlik deyil, ha? Mənlik deyil, neyini sizdə? Neyini siz indi? Sevil xanım. Bəli. Vasim əlim dediyi seçim edirsiniz. Qızların adı hara yazılmışdı, mən itirdim o vərəqi. Buyurun. Vasim əlim ola bilməz ki, baxsın. Baxsın, yaxşı. Vasim əlim, baxın. İcazə verirəm. Çiçəyə bax, qıza baxmaya, qızı onsa uzaqdan görürsən. Çiçəklərin içindəki... Göstərmə, göstərmə, amma yerinə qoy. Yerinə qoy, heç nə göstərmə. Yox, bir saniyə. Mən baxım deməyəcəyəm. Baxdınız da? Nəyə baxmışsınız? Yox, çiçəklə o cürədir. Hə, tab, əssalam, hə, qoy yerinə. Qoyun, aha. Başa düşdüm. Şey uzaqdan yok. Biraz göstərək, ümumi plan verin, uşaqlar, iri plan verməyin. Ay, sağ olun. Ha, aha. Mümkünsə, Vasif müəllim, köməyinizə ehtiyacım var, köməklərdə super hədiyyəni uzun gəldi mən. Həla. Aha. Bildim. Vasif müəllim bildim. Ha, biraz düşünün. Düşünün biraz. Valla. Biraz düşünün. Köməkli mən edərəm, redaktor yuxarıdan deyir, sənin səsin çıxmasın. Etsə, gələn qonaqlarımız edə bilər. İpucu verim. Aha, buyur, Vasim. İpucu verim mi? Verin. Eşidirsiniz məni? Bəli. Şansım gətirmədi bu dəfə. Ha, yəni Vasim deyir, mən seçdiyimi seçməyin. Hə, şansım gətirmədi. Nəyək onda, Sevil xanım? Zahar mənim, necə olmasın, sən köməkdir? Bəlkə Viktoriyanı seçək. Siz seçim eləyin, biz sizə kömək eləyəcəyik. Siz eləyin seçimi. Amma uzaqdan deyəcəksiniz. Hə, uzaqdan deyim də. Siz seçim eləyəcəksiniz. Mən düşünürəm ki, bax, adla deyəcəksiniz. Adınız nədir sizin? Viktoriya. Viktoriya xanım. Mən sizin yeriniz olsam Viktoriya xanımı seçərdim. Qardaş, sən? Çingiz. Sondakı xanım adı? Birinci, Gülşən. Gülşən xanım da məncə ola bilər. Qardaş, siz? Aktyorumuz? Məndən olsa mən dördündə seçərəm, amma konvert Gülşən xanımdadır. Konvert? Konvert. Dördündə də konvert var. Mən istərdim ki, bizim xanımlar qazansın və mən intuisiyama inanıram. Aha, Viktoriya xanımım. Viktoriya xanımı seçsin. Viktoriya xanım, bir addım qabağa gəlin, xahiş eləyərdim. Alqışlayaq, gözəl xanımımız Viktoriya xanımı. Feminan xəzlərini biraz göstərək, biraz çəkək arxaya. Seçirsiniz. Biraz, hop! Bəs, biraz da çəkin. Biraz da. Bir xırda sonra qabağa verər, yəni yoxdur. Biraz. Ay, sağ olun. Femina Xəzlər Qaleriyası. Ay, sağ olun, o. Xəzlər Qaleriyasının geyimləri. Xəzlərimiz var, Aysel xanım sizə. Əslində inandırım, bu il almağı düşünürəm. Bu ilə qədər, amma... İndi nə qədər hələ Xəzlər... Almamışam. Geyməmsiz. Yox, məndə başqa cür istifadə, belə deyək, jiletka kimi filan istifadə etdiklər var. Hansını xoşlusu burada olanlardan dördündən? Biz birincini Samirə xanımı bəyənmişdik. Samirə xanım, biz Əmərgiz, Gülşər. İkimiz bu xanımın əynində olan xəzərini bəyənmişdik. Zəhmət hanım, çıxardan bir də verin görək, Aysa xanım da qədər. Ay, ayıbdır. Nə ayıbdır, verin, gəlin, gəl görək. Hədiyələdir, ona görək də, başımıza nə gəlir.
Uzaqdan göstərməyin də uşaqlar. Yaxından göstərərsiniz. Yox, yox, mən bura həmişə gələndə əlbəttə. Görə yaraşır mı? Aldamısın, Allah var. Da. Oy. Gəl Aysel, gəl. Allah xeyir versin, isəm indi bu? Qiymət nə qədərdir? Keç dayansan da elə bir modellərdən birisən. Keç orada dayanma. Çıxartma. Deyən gəldi. Yox, çıxartma. İstədim, mənə çox istədim. Qız soyuqdan gəldi. Xanıma soyuq olmasın. Buyurun. Mən başa düşəmirəm. İndi nə qədər sən bir dənə xərcləri almamısan? Almayıblar, verməyiblər. Almamışam. Yox. Bilmirəm nədən, amma almamışam. Açarı verən bir dənə xərcləri alıb verməyib. Ay bala, bax mən biabr edirsən. Mənə açar verən olubdu ki, məni xəzi də versin. Qurbum Allah, Allah təala mənim öz ruzumu yetirir. Açarı da özüm alıram, o xəzi də alacam inşallah. Bu dəfə maaş alan kimi sənə bir xəzi alıb özüm alıb. Bu dəfə maaş alan kimi Həsən. Olmasa Vasim əlindən alasan. Sən niyə alırsan? Bax Femina niyə görə almırsan? Femina göndərsin hədiyə bizə. Nəyə görə göndərsin Femina? Çünki mən bura bir işə gələndə boş getməyəcəm. Femina'dan istədi. Gəl bir elə Vasim əlindən 1500 mən verim, 1500 də sən ver. 3000-ə nəsə bir xəzər al. Ayşəl üçün qurbandır verərəm. Dəqiq. Bəli, elə burada. Ha? Burada. Yox, burada yoxdur axı üstümdə. Bu da cibim bomboşdur. İndi bir dənə sözündə. Bir dəqiqə, bir dəqiqə. Bəxtiyə imkansıza verirəm mən pulu. Yox, Ayşəl dostumdur axı. No, no, dost. O ayrı bir şey. Yəni o imkanı tanımıram amma. Amma imkanı yoxdur, düzdür, evi yoxdur, kiraya qalır. O xanımı mən tanımıram. Kiraya qalırsan? Hə, xəbər yoxdur. Ev alıb verə bilməyəcəyəm, 100 sıra sözüm. Axırda mənim. İstidir qızlar. Amma xəzləri elədir də, o qışınkıdır. İndi su ya da istilər var ona görə. Nə? Gülbüz istəyirsiniz? Hə. İndi hansını seçirsiniz, Sevil xanım? Victoria. Ay Sevil xanım. Seçim qarşısında qalmışam. Axırıncı. 6 deyəcəm. Bir fikir söyləyəcəksiniz. Vasiləm, getdik. Siz deyin. 1, 2, 1, 2, həyəcan var. Victoria xanım. 3, 4, 5, bu da 6. Victoria. Victoria. Victoria, Sevil xanım. Victoria. İnanıram Aysel xanıma. Bəli. Bəli. Aysel xanıma inandınız. Hədiyə bizdən sizə təqdim olunur. Bravo! Alqışlar! Təbrik edirik Sevil xanım. Bu hədiyələri gəlib Xəzər televiziyasından qəbul edə bilərsiniz. Modellərimizə təşəkkürümüzü bildiririk. Birazdan başqa xəzləri ilə sizi yenə bura dəvət edəcəyik. Xəzlərlər Feminadan. Buyurun keçin ora. Qabaqlar olardı, Vasim müəllim, serial kliplərdə hansısa bir modeli çəkərdilər. İndiki zamanda nədənsə model... Mən də çəkmişəm. Çəkmisən? Ha. Kimi? Bir, demək olar ki, bir 10-12 model. Aha, bir yerdə. Özün seçmisən, yoxsa rejissor seçim? Ya, rejissor seçim. Mən rejissorla qarışmamışam. Yəni, o vaxtı mən Asif Kərimovla işləyirdim. Klipimi də Bakının küçələri, twist... Ha, yadınızda da. O Elxan Cəfərov çəkdi klipi, yəni klipmeyker o idi. Və Asif Kərimov da nə deyirdi o olurdu. Olurdu. Nəyə sözümü gətirdim? Mən Aysel'in kliplərində görməmişəm. Hətta bir oğlanla əl-ələ tutsun və yaxud da yanında dayansın. Necə? Yəni bunu belə bir Əslində belə bir hardasa dəbdən düşüb yoxsa? Yox, dəbdən düşməyib. İndi əksinə dəbdir. Yoxsa evdən anan qoymur ki, abala, oğlan uşağından sonra alan olmaz. Yox, yox, yox. Mən o sənətimdə mənə heç kim qarışa bilməz. Belə yoxsa deyim. Kimsə qoymur, deyir ki... Yox, qətiyyən, məndə elə bir məhdudiyyətlər yoxdur, şükürlər olsun. Mənim öz ağlım var, öz ağlıma nə gəlir ki... Niyə oğlan olmur ki, anında bir dənə klipdə? Nəsə, heç vaxt düşünməmişəm o haqda. Amma bir söz deyim, bu yaxınlarda belə bir şey düşünmüşük. Yəni, mahnıva, inşallah... Yox, hələ ki, mahnı da hazır deyil, amma inşallah gələcəkdəki bir proyektim elə olacaq. Hə, nə vaxtsa olacaq. Bəli. Yəni, bunu efirə elə belə dedi ki, yəni Zarun sözünə belə. Çingiz qardaş. Yəni, yaxınlarda mı olacaq, bizim klipimiz olacaq. İnşallah, yəni, deyirəm, yəni. Yəni, zaman-zaman bu klip işləri, ssenarilər dəyişir. Məsələn, 10 il bundan qabaq ki, o ssenari yazılırdı. Qardaş, o deyil, bəzilərinə icazə vermir. Məsələn, indiki zaman bir qızla klipdə çəkilərdin. Çox normal. Evdəki heç nə deməzdi. Qətiyyən. Dəqiq. 100%. Əgər mahnı onu tələb edirsə, bilirsiniz necədir? Bax, siz musiqiçi deyirsiniz. Mahnıdan, mahnının sözlərindən, aranjumanından və bir də janrından çox şey asılıdır. Əgər
mahnının janrı onu tələb edirsə, burada bir qız çəkilsin, ondan bağlı bir sujet doğrudan da ortaya çıxırsa, niyə də olmasın? Aydın, normal haldır. Çox normal bir şeydir. Çingiz qardaş, sən nə düşünürsən bu barədə? İndi yoxsa o devir deyil ki, qız oğlan yağışın altında hind filmləri kimi və yaxud da maşında... Əslində, o biraz gülüncdür, yəni, qız oğlan... Yenə də baxır mahnıya, gülünc sayılmaz. Gülünc sayılmaz. Baxır necə? Sujet xəttini nəzərdə tutsuz da. Aha, aha, o istəyərdim qızla bir klip sat belə bir şey. Yox, yəni mənim sonuncu klipimdə çoxu biz var idi. Var idi. Model idi. Çoxu nədən qorxur? Çünki elə Vasim əlim, Aysə xanım. Çoxu qorxur ki, bir də yanındakı qıza daha çox baxar, tamaşaçı nəyinki mənə, qoy məni çox göstərsin. Müğənni çox belə düşünür. Özünə güvənməyən, öz yaraşığına, öz daxilində güvənməyən insan məncə elə fikirləşər. Əgər insan özündən... O variantlar da var. O variant da var, Aysə. Amma əgər sən belə deyək, sənin xarizman nəyəsə cavab vermirsə, yanındakı qız, çəkilən qız, yəni daha model, baxımlıdırsa, model olaraq çəkilən qız baxımlıdırsa, artıq o işdə tutub da. Aktyorumuz Rəşad Bəxtiyarov. Hərdən dostlarım deyirəm ki, Rəşad aktyorluq eləmədə, nə qədər aktyorluq elədin? Yox. Səhnədə yox, yan-yana oturanda. Hə, həyatda. Hə, elə deyir. Belə təzə-təzə başlayanda hərdən olub, o, yəni elə fikirlər, amma ki, belə normalda yox. Yəni, hərdən elə özünüzü elə hiss edirsiniz ki, həyatda da doğrudan aktyorluq edirsiniz? Yox. Yox? Qətiyyən. Qətiyyən. O başqa bir şeydir. Məsələn, müğənni həyatda elə oturduğu yerdə həmişə oxumur ki, səhnədə oxuyur da, yəni iş vaxtı oxuyur. Durduğu yerdə oxumur ki, aktyor da həmin şeydir. Yəni, iş vaxtı, nəsə... İş vaxtıdır. Hə, iş vaxtıdır, tamaşan boş varsa, vaxtıdır, tamaşan vaxtıdır. Üzr istəyirəm, Rəşad, hansı aktyora baxdınız, aktyor olmaq istədiniz? Valla, düzünü desəm, məndə bir bazı təsadüf nəticəsində oldu. Belə baxmağına çox baxmışam filmlərə də. Yox, hansına, yəni bir dənə... Belə konkret heç kimə, amma ki, belə sırf təsadüf nəticəsində bizim müəyyən ziyalılarımız var. Onlar dedilər. Gördülər, hə, dedilər ki, sən ən yaxşısı bu sənəti, hə, seç. Mən də qulaq astım. İndiki aktyorlar ən çox Fəxrəddin Manafova baxıb bu sənətə gəliblər. Olur, yəni elə istisnalar da olur. Belə deyək, bir ideal bir personaj kimi. Amma o biraz yanlış şeydir da. Ya, niyə görə? Tutaq ki, biri görürsün, sən baxırsan hansı aktyora, tutaq ki, sənin xoşuna gəlir. Amma o aktyora sən baxdın, pərəstiş elədin, xoşuna gəldi. O demək deyil, axı, sən də aktyor ola bilərsən. Bu gərək insan sırf, məsələn, özündə olsun. Mən bir müğənniyə baxıb müğənni ola bilmərəm axı. O gərək mənim özümdə nəsə bir maya olsun. Olsun ki, mən özüm olmaq istəyim. Rəşadın uğurlu rolun varmı belə? Yəni, desinlər ki, bu Rəşadın... O daha çox belə deyək, əvvəllər teatrda olub, amma sırf indi, məsələn, çəkildiyimiz serial, belə deyək də, ümumiyyətlə, serial özü uğurlu iş kimi sayıla bilər. Məsələn, biz tamaşalarla bağlı qastrollara gedirik, bu bizim bölgələrə, rayonlara. Yəni, daha çox orada hiss edirəm ki, belə deyək də, az qala 100 nəfərin, belə deyək, 100-ü də baxır. Yəni, bölgələrdə daha çox baxırlar. İndi Bakı belədir ki, məsələn də, tutaq ki, yarı Rus kanallarına baxan da var, Türkiyə kanallarına baxan. Amma bu rayon cəmaatı sırf belə deyək də, bizim kanallara baxır, seriallarımızdakı lap yaxşı. Aydın, hərdən fikirləşirsiniz, düşünürsünüz ki, yəni, papağınız yoxdur, ümumiyyətlə, yəni, belə deyək də, papağı qoyub qarşıya fikirləşirsinizmi ki, kaş ki, aktor olmuydum. O belə bir an olur, gəlir, gedir, hərdən bir olur. O da ki, biraz bir sinətərdir. Hərdən bir, hansısa bir iş sənə biraz çətin gələndə, məsələn, olur. Çox ani bir. Gözünüz qalıb hansı bir rolda ki, bunu yaratsaydım, yaxşı olardı. Oynasaydım həmin. Yox, yox. Mən də alınardı bu. Yox, belə baxıb, hə, fikirləşə bilərəm ki, tutaq ki, hə, bunu mən də oynayardım və yaxud da belə oynayardım. Belə daha şey, yaxşı olur. Hə, hansıdır o? Belə gözüm qalıb o, hansısa bir rol? Yox, yox, belə sırf deyim ki, gözüm qalıb, yox. İndi, məsələn, indi oynadığım serialda belə deyim. Ən böyük istəyi, belə deyək, arzusu Otella oynamaq olur, Hamlet oynamaq olur. Yani, arzu olmasa da o aktorun uşaqı olmaz. Məsələn, bax, indi bizim, məsələn, bu çəkildiyimiz serial, mən hərdən özümüzlə uşaqlarla oturub söhbət edəndə deyirəm ki, məsələn, əgər mənim bir seçimim olsaydı ki, tutaq ki, hansı serialda və yaxud da hansı bir obrazı oynamaq istəyərdim, məsələn, mən sırf deyərdim ki, bax, bir ailəm var serialında, məhz Ataş rolunu oynayardım. Çünki biraz şaxəlidir oldu. Uyğundur sizə? Uyğundur, yox. Yəni, göstərmək tərəfləri biraz genişdir, çoxdur. Aydındım. Aydındım. Çingiz. Zigzaqlıdır. Qardaş, xaricdə qohumlarımız var. Bəli. Harada? Mikrofon yox səndə? Avstriyada. Aha. İtaliyada. Sonra dostlar çoxdan çox. Dostlar yoxsa qohumlar? Qohumlar var dediyim ölkələrdə amma gəlirsən ora? Təbii ki. Çingiz qardaşın gözəl bir ifasına qulaq asaq.
Çingiz dedi ki, imkanım yoxdur getməyə xaricə. Ancaq özüm gedirəm, imkan tapanda. Amma elə müğənnilərimiz var, valla.